Filipinlə Yer gözəlliyi 2022 gözəllik müsabiqəsi keçirilib. Qalanyus.com xəbər verir ki, Manila şəhərində baş tutan yarışmaya xarici ölkələrdən 86 iştirakçı qatılıb. Yer gözəlliyi 2022 adına Cənubi Koreyalı Minaso Ko sahib olub. Yarış tarixində ilk dəfədir ki, Cənubi Koreya təmsilçisi qalib olaraq əsas mükafatı alıb. Müsabiqənin digər finalçıları isə Avstraliya, Fələstin və Kolumbiya gözəlləri olublar. Müsabiqədə qonşu ölkə Rusiyanı isə Yekaterinavel maşina təmsil edib. O, finalçılar sırasına daxil olmasa da, münsiflər heyətindən bir neçə mükafat alıb. Tədbir üç il ərzində ilk dəfədir ki, üz-üzə formatda keçirilib. Əvvəllər pandemiya səbəbi ilə təşkilatçılar müsabiqəni yalnız onlayn keçirirdilər.